mədəniyyətimizin, sol kökümüzün bizə bir əlmağanı olan Ozan sənəti, qələbə zəfər müjdəçisi hesab olunan Dədə Ozan obrazına xalq yaradıcılığı nümunələrində, dastan və eposlarda sıx rast gəlirik. Zəngin musiqi və söz repertuarına malik olan Ozan aşıq sənəti qəhrəmanlıq, vətənpərvərlik duyğularının aşılanmasında misilsiz rol oynayır. Dədə Qorqud Koroğlu kimi qəhrəmanlıq dastanlarında Dədə Ozanlar obanın gənclərini bir araya toplayaraq zəfər, qələbə sevincini sözlə, qoxuzla ifadə ediblər. Haqq təfəkkürünün təcəssümü olan bu dastanlarda Oğuz elinin igidlərini məğlub edilməzliyi əsas motiv kimi ifadə olunub. Ümumiyyətlə, əvvəlcə qeyd etmək istərdim ki, istənilən folklor mətnini, xüsusilə epik mətnlərin, yəni nağılların, dastanların, əfsanələrin və rəvayətlərin mahiyyətini qəhrəman və qəhrəmanlıq motivi təşkil edir. Azərbaycan dastanlarında da, nağıllarında da, Kitab-ı Dərə Qorqudda da, Ozan yaradıcılığında da, Oğuz Dəmə yaradıcılığında bütün mahiyyətini qəhrəmanın, demək, anti-qəhrəmanla apardığı mübarizə təşkil edir. Qəhrəmanlıq dastanlarımızda igidlər uzaq səfərə, döyüşə gedərkən ozanlardan xeyir dua alıb. Ozanlar qopuzu sinəsinə sıxaraq obanın igidlərinə nəsihət verib, onları qələbəyə səsləyib. Xalqımızın mədəni və mənəvi inkişafında mühüm rol oynayan ozan sənətinin bizə ən gözəl varisi aşıq yaradıcılığıdır. Ulu ozanların davamçısı olan aşıqlar daima ülvi məhəbbəti, vətənə sevgini, xoş və nəcib əməlləri tərənnüm edib. 13-14-cü əsrlərdə təşəkkül tapmağa başlayan aşıq yaradıcılığı bizə ozan sənətinin varisidir. Keçmişdə döyüşə gedən igidlərin bir əlində qılınc, digər əlində saz olub. Ozan sənəti ta üzü Dədə Əsgərdən, aşıq alıdan bəri, qurbanidən bəri, yəni bizim çox qədimə gedən aşıqlarımız ki var, yarada-yarada gəlir. İndi bax, bizim bugün külliyyatı, ən böyük külliyyatı olan Dədə Əsgərdir. Aşıq sənətində Qarabağ vilayəti xüsusi bir yer daşıyıb. Qəhrəmanlıq dastanlarından biz, məsəl üçün, Koroğlu dastanı var ki, ən yəni, şaxəli bir dastandır, Dədə Qorqud dastanıdır. Qəhrəmanlıq havaları ifa edəndə istər-istəməz insanda bir vətənpərvərlik ruhu olur, vətən üçün vuruşmaq istəyir, çalışmaq istəyir, xalq üçün çalışmaq istəyir. Aşıq sənəti, aşıq musiqisi tarixən həmişə vətənin, öz ölkəsinin və orada baş verən reallıqları özündə əks etdirir. Bugün hər bir qəhrəmanlıq havasını ifa eləsən, mənim üçün o bir başqa duyğu yaşadı. Çünki məhz elə bizim igidlərinin qəhrəmanlığını görə-görə bunu ifa eləmək özümüzdə də ruh yaradır. Bugün vətənimizin mərd oğullarının şücayəti nəticəsində işğal altındakı torpaqlarımız düşmən tapdağından azad olunur. Aşıqlarımızın fərəh hissi ilə ifa etdiyi qəhrəmanlıq musiqiləri tezliklə musiqimizin beşiyi olan Qarabağda səslənəcək. Günel Məmmədyarlı, Aydın Ənvəroğlu, Vüqar Əliyev, Emin Əhmədzadə, Səhər Çağı.